Salam, hər vaxtınız xeyr. Gözəl sentriz dərsləri. Mən Maksud Mahmudov, həmşək kimisinin qarşınızdayım. İndi sual verəcəklər ki, Maksud Mahmudov xeyrola maska ilə verişə çıxırsa. Əzləzlər, yadınıza gəlirsə, mənim dostum, qardaşım Süleyman Süleymanlı bir dəfə mənim haqqımda video çəkib paylamışdı ki, Maksud Mahmudov necə Kiyevin Lukyanov türməsində bu şərəfsizlər göstəriş verib məni tutanda vurmuşlar, ağzımdan bir 4-5 dişim tökülmüşdü. İndi gördüm ki, get-gedə şey, dişlərim ağrıyır və çıxartmışam deyə ona görə hörmətsizliyi olmasın, elə dişlə çıxıb efirə aparmaq düz olmaz. Ona görə müvəqqəti bağlamışam. 5-6 günə inşallah dişlərim düzələr. Bu bir yana. Artıq səfərəmirəmsə, Ramazan ayının 8 günüdür, 8-ci günüdür. Cəmi oruç tutandan Allah orucunu qəbul eləsin. Oyun olsun ki, bizi bu şərəfsiz diktatura rejimindən qutarsın. Oyun olsun ki, bütün namaz qılanların, oruç tutanların, tutmayanların da bugünkü gün ürəyində nə arzu niyyət var, hamısı yerinə yetsin. Mən də oruç tuturam. Düzdür, mən həm şirmişəm, mən həm şəkərəm, həm də ki, bu dişlərlə biraz çətin olur deyə 3 gün olar efirlərdə video vermirdim. İnşallah boşluğu doldurasam. Əzləcək. Keçək əsas məsələyə. Mən deyəndə ki, bu qoca Mazelli, Ramiz Mehdiyev, arvadı, nənəsi, babası erməni şərəfsiz Azərbaycanın qatı düşmənidir. İlham Əliyev ondan qorxur, mənə inanmırdılar. Əzləcək, bu günlərim mən internet saytında gördüm ki, akademiya özəlləşdirib də Ramiz Mehdiyev. İlham Əliyev də ondan qorxur, söz deyə bilmir. Ay kişilər, bu gətirib bütün akademiya vırılmışları yığıb, indi də çıxardı, görün kimləri qoyur. Hamı bilirdi ki, səhv eləmirəmsə Elton Məmedov, Ziya Məmedovun qardaşı vurub tullamışdı onu prezident. Bu gətirdi yanına, gətirəndən sonra da götürüb bunu çıxartdı, yerinə görün kimi qoyur. Yəqin ki, mən o ailəni qəşəng tanıram. Hamınız bu şəxsi tanıyırsınız. Deyəcəksiniz, bu kimdir? Qoy belə tutum, hə. Bu şəxs Ramiz Mehdiyevin kürəkəni İlham Əliyev. Halbuki qızına toylayəndə çıxıb ağlayırdı. Bağışda mənə İlham Əliyev, bağışda. Ay jurnalistlər, görürsə neyinəcəm? Bunun bir qardaşı var. Fikrət Əliyev. Mən bunları, bu tayfanı qəşəng tanıram. Bu Fikrət Əliyev İki eşşəyin arpasını bölən olmayıb. Gətirdilər, bunu qoydular, səhv eləmirəmsə, Bilgəhdə kardiologiya institutu var. Ora qoydular təsarifat üzrə mavin. Ay kişi, təsarifat üzrə mavini Ramiz Mehdiyev bugünkü gün gətirir. Bax, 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 bunu İlhamın qardaşını, İlhamın doğma qardaşını, gətirir, qoyur Elmlər Akademiyasına özünə müşavir və institut rəhbəri. Külbaşı var. Ay Maksud, onda da gətirir, mənə qoyurlar institut akademik eləyirlər də. İlham Əliyev, hara baxırsan? Deməli, Ramiz Mehdiyev sənə bir yerinə saymırdı. Deyəndə indi yanındakı əsabələr səni qırışdırmaq üçün deyəcələr, Maksud yenə başladı təxribata. Akademiyadır, bizim orada ziyar. Allah qəni-qəni rəhmət versin, ziya dünyadımız, fənəməz maksud olalarımız, nə qədər akademiklərimiz dünyadan dəyişib, təmiz akademiklərimiz, nə qədər indi hal-hazırda işləyən akademiklər var. Valla bu quldur dəstəsini nə vaxta kimi orada saxlayacaqsan, hə, İlham Əliyev? Bacarmırsan bu erməni ilə. İndi icazə ver, erməni bir blogerin, bir əftə bundan qabaq, vardan qüsəxyandı, nədir, onun bir çıxışını qoyacaq. Diqqətlə qulaq İlham Əliyev. Qoy bir onu qoyub, həm də əzləyəcər. Rus dilindədir, mən prevodunu eləyəcəm. Heç darıxmaq, burada nə var ki? Смотрите. Бейлер Айу
güvenlik sürü ve zapasası prezidenti Azerbaycan. Raz. Что за фамилия, я вот вам потом скажу. Рамис Мехтиев, бывший глава администрации президента, он же серый кардинал. Кстати, это один из тех людей, вот, которые очень часто повторяют Эрмин Илюшан. Хотя жена господина Мехтиева, армянка, Галина, Галя. Бели Ильхам Алиев. Bu erməni oğraşdı, bu erməni düşməndi, bu erməni xaindi. Buradan bura açıq aydın deyir ki, Azərbaycanda bir qrup məmurlar var ki, Bəylər Eyyubov, Ramiz Mehdiyev, Fad Ələskərov, Vilayət Eyvazov, mənim Kamaləddin Heydarov, bunlar hamısı Azərbaycanın qatı düşmənidir. Hətta dili ilə deyir ki, İlham Əliyev, Qatı düşmən deyirsə Erməniyə. Nətər olur? Prezident administrasiyasının böyüyü, akademiyanın rəhbəri, arvadı erməni, Fad Ələskərovun arvadı erməni. Mən demirəm, ha, erməni deyir. Yəni ki, onun razvedkası güclü işləyər. Belə də yox da. Bir qeyrətdir, bir namusdur, bir şərəfdir. Ermənidir, düşmənimizdir. Bildik. Bəlkə yalan deyir. Bəlkə yalan deyil. Bizim cəmaat dedi, bizə inanmadır. Blogerlər dedi ki, Galina Ramiz Mehdiyevin arvadı ermənidir. Teymur bugünkü günə kimi MCS-də general-mayordur, oturub orada. İnanmadır. Bütün mətbuat yazdı ki, arvadı ermənidir, düşməndir. Ha, bu erməni Nəcməddin Sadıqın da adını deyib. Qoyacaq bir də qulaq asarsınız, axırda polmuşdur. Deyir, ermənidir, inanmaz. Ama ermənilər öz diliyle deyir ki, İlham Əliyev bizə düşmən deyirsiniz, ama rəhbərlərimizin arvadları ermənidir. Heç olmasa bunlara inandır. Biz yalancıyıq. Biz Azərbaycan xalqı. Mən şəxsən Maksud Mahmudov sizin qatı düşməndir. Sizin zənninizdə. Xalqın qatı düşməndir, vətən xainidir. Heç olmasa erməni blogerə inan. Bizlərə inanmadın, bu blogerlərə inanmırsan. Bunu qoyduq qırağa. A, Fikrət kim olub ki, gətirib onu Ramiz Mehdiyev qaşqaldaq köppəy oğlu, erməni köppəy oğlu, şərəfsiz köppəy oğlu Elmin Akademiyasına müşavir və yaxud institut rəhbəri qoyur. Səhv danışıram. Bir onun tarixinə baxın da, əlbəttə ki, əgər siz bugünkü gün Qafqaz Müsəlmanları İdarəsinin rəhbəri, Şeyx Cənub zonasındadır. Qurban olaram Cənub zonasında. Çox istəyirəm olardı. Amma yeganə bir şərəfsizi var. O da Allah şükürdür. Əgər sizin Allah şükür, mən deyəndə ki, cavanlıqda general Fraov olub, KQB-in işçisi olub, o hara, din hara, əlbəttə o gəlib nə Polat Həşimovumuza, nə şəhidlərimizə yaşında başsağlığı verir. Mənə inanmırdılar. Gəlin bir şəkil qoyun. 69-cu il. Mən anadan olanda. Bax, onun şəklidir. Hə, şeyx, bir şəkili qoyum, cavanlığı yadva saldı, KQB-də işlədiyim vaxtı. Birdən deyərsən, qalstukla, əmmamə zədə yoxdur, heç dindən də aidiyyatın yoxdur. Birdən deyərsən, maksuddur da başımı kəsib qoyub ora, şəklin üstünə. Mən nə görə bunu qoydum? Birini qoyub, birini keçməyim. Unutma ya, iş yoldaşımla bir yerdə çəkdirmişsən kabinetdə. General Fralov. Unutma yenə. Bax, görün kimlər bizim dinin başında duyanır. Əlbəttə bizim dinin başında general Fralovlar, əmmamə yoxdur. Təmiz. İnisti oxuyub tələbə yoldaşıdır. 69-cu ilin şəklidir. Əmmamə yox qalışdıqda. Əgər bu general Fralovlar, bunlar haçandan gəlib bizim Polat Həşimovların İkinci Qarabağ savaşında şəhid olanlarımızın yasında başsağlığı və yaxud İlham Əliyev, sən getdin Şuşaya aparıb birinci Quranı qoydun, səhv eləmə məscidinə, bir də ki, ay Allah, Şuşa məscidinə, bir də Ağdam məscidinə. Sağ ol, Qurandı, ora Quranla qoydun. Bu niyə gəlmədi? Gəlməz də şəkilini gördün. Bax, əsl tarix bulardı. Ona görə bu, mən həftənin 5-ci günü canlı yayımda Əli Nağıyevin səsini qoyandan sonra həftənin ikinci günü, yox, üzr istəyirəm, həftənin birinci günü bu günləri həmin şərəfsiz
Azərbaycanın Ukraynadakı səfirliyi Şahin. Mən onun da səsini qoymuşdum. Bu günləri prokurorla mənə gəlib çox şey çatıb məlumatlar, şəkillər, videolar, gizli danışıqlarına kimi. Bu yaxınlarda onu da qoyacaq. Necə gəlib Ukraynanın prokurorluna deyir ki, davay tez bazar maksudu yola salardı. Bax, sizlər bularsınız da, İlham Əliyev aç bu qulaqları, bax bu qulaqları. Adı nəyi düzlü deyirik də, yalan deyirik, səhv deyirik. Burada bu şərəfsiz erməni, oğraş erməni deyir ki, bir dənə məmur balasını göstərin, şəhid oldu. Ay Azərbaycanlılar, bir dənə adi, Aliqarx balasını göndərin, şəhid oldu. Bir qeyrətdir, bir namusdur, şərəfsizdir erməni. Amma düz deyir də. Hansı nazirin, hansı məmurun, hansı nazir balasının balası getdi müharibəyə? Heç biri. İndi mən onun, bu şərəfsizin bir iki dəqiqəlik çıxışını pütöv qoyacam, qulasın əzləyicilər. Bir dəqiqə, üzr istəyirəm hamıdan. Bircə dəqiqə qoyum. Bəlkə mən səhv danışıram. Эшиттес. Я хочу вот сейчас перечислю их имена и всю эту шайку по фактам, только по фактам, ничего кроме фактов. Итак, смотрите. Бейлер Аюбов, начальник службы безопасности президента Азербайджана. Раз. Что за фамилия, я вот вам потом скажу. Рамис Мехтиев, бывший глава администрации президента, он же серый кардинал. Кстати, это один из тех людей, вот, которые очень часто повторяют Эрмени Душман. Хотя жена господина Мехтиева, армянка Галина, Аля, вот так. Господин Садыгов, начальник генерального штаба. Рувнак Абдулаев, президент компании «Сокар». Фуат Алексеев, Алексеев, начальник отдела по надзору за силовиками в администрации президента Азербайджана. Тоже все время кричит «Эрмени Душман», хотя мама господина Алексеева армянка. Ивазов, министр НВД. Гейдаров, министр МЧС. Теперь. Да, я еще вот забыл. И господин Али Нагиев, начальник, грубо говоря, КГБ Азербайджана. Он же инкассатор господина Алиева. То есть он выводит все деньги в офшоры, особенно в Панаму. Теперь все эти люди, вы сейчас будете спрашивать, зачем я перечислил имена и фамилии этих многоуважаемых господ. Вся беда в том, что, давайте я вам так скажу, есть район Килбаджар, это типа уже ваш, да? Деməli, əzləyicilər, bu erməni bir qeyrət, oğraş, nə edirsə düz deyir. Nə edirsə, bax, burada düz deyir də. İndi deyin ki, maksud erməniləri təsdiq edirsən, təsdiq eləmirəm. Deyir, həmin elitovuz var ki, ya, özünü mədəni sayır. Ha. Deyir, kasıbların balaları getdi, qırıldı, öldü elədi. Birini göstərin, də ay Azərbaycan xalqı, birini göstərin. İndi, əgər həmin bizim akademiyadır ya, akademiya, akademiyanın böyüyü, cındır, şərəfsiz, beqeyrət Ramiz Mehdiyev, adi bir bilgəhin zam bu təsərrüfat üzrə zam qlavrasını gətirir özünə müşavir və akademiya institut rəhbəri qoyursa, bu oğra şerməni niyə düz demir? Bəlkə mən səhv deyirəm. Kürəkənini baxırsan,
oğlu general mayor. Bir kızın nəri deputat. Kızı mən nə bilim Sevan gölünün qırağında otelləri. Bu, nə oldu? Nə oldu İlham Əliyev? Bax da, aç gözü bax da. Bəlkə bizlər yalan danışırıq. Nə vaxt ayrılacaqsan? Nə vaxt bir də ayrılacaqsan ki, bu Ramiz Mehdiyevlər sənin başını daldan kəsiblər. Bax, mənim sözüm bu. Sağ olun, əziz Sentivi izləyiciləri.